Dağlarda olurdu, oradan laleler yığırdı, nə bilim, kəkli yoxdur falan. Ən axırıncı dəfə 16-cı yaş ad günümdə yenə gələ bilməmişdim. Dağdan gələndə arpa bir də buğda sümbülləri yığmışdı. Çox gözəl idilər ama. Nəsə, gətirib qoymuşam otağıma, hələ də durur. Gəlirdi posta, otururdu bizlə, yemək çəkirdik, gətirirdik süfrəyə. İndi komandir idi, hərbi isə komandir idi. Hamı çəkilir qırağa, görürdün, dəvət edirdi hamını. Deyirdin ki, ehtiyac yoxdur yoldaşlar. Hamını axırıncı əskərə qədər süfrədə oturtmasa özü çörəyə alar. General-mayor rütbəsi bir ulduzdan, böyük ulduzdan və bir aypardan ibarətdir. Əskər çaşıb ona, əskər niyə kompotu içmirsən? İçmək istəmirəm, cənab-mayor demişdi. O da götürüb kompotu süzmüşdü, onun üçün vermişdi ki, içkinlə. Sonra tərif olundan sonra deyərsən ki, mən general-mayora kompot süzdürmüşəm özümə. Yəni, insan o qədər sadə, amma sadə idi, sadəlöv deyildi. Sadə idi, inatçıl idi, vətənpərvər idi və... Polad, korpusun qərərgah rəisi, vəzifəsindən, rütbəsindən asılı olmayaraq bunu heç kim eləməzdi. Amma korpusun qərərgah rəisi tankın üstünə oturub irəli əmri verirsə, Poladın sayəsində, aprel hadisəsində o zəfərlər qazanmışdı.